Prezident İlham Əliyev Laçın rayonuna təyin edilən xüsusi nümayəndə Məsin Məmmədovu qəbul edərkən Laçın rayonu ilə bağlı bir sıra məsələlərə toxunub. Laçın rayonu ölkəmizin ən böyük rayonlarından biridir. Rayonun çox böyük potensialı var. Laçın rayonu 28 il işğal altında idi və bu işğal dövründə rayonun bütün infrastrukturu Ermənistan tərəfindən məhv edilmişdi. Ətraf mühitə böyük ziyan vurulmuşdur. Bütövlükdə bizim meşə fondumuzun qanunsuz istismarı nəticəsində 60 min hektar meşə Ermənlilər tərəfindən məhv edilib, kəsilib, talanılıb, satılıb. İşğal dövründə Ermənlilər Laçında qanunsuz məskunlaşma siyasəti aparmışlar. Xaricdə yaşamış Erməni lar həmlaçın şəhərinə həm bir neçə kəndə gətirilmiş və orada yerləşdirilmişlər. Bu bütün beynəlxalq konvensiyalara görə hərbi cinayət sayılır. Azərbaycan Laçını həm döyüş meydanında, həm siyasi yollarla qaytardı. İkinci Qarabağ müharibəsi dövründə Laçın rayonunun işğaldan azad edilməsi əsas vəzifələrdən biri idi və biz faktiki olaraq Laçın rayonunun cənub hissəsini döyüşərək, vurışaraq azad etdik. Güləbirt və digər bir neçə kənd döyüş meydanında azad edilmişdi. Laçın rayonunun digər hissəsi ən böyük hissəsi artıq siyasi yollarla azad edilmişdi Bu bizim böyük tarixi zəfərimizdir. Azərbaycanla ultimatum dili ilə danışmaq mümkünsüzdü. Azərbaycan bunu 2-ci Qarabağ müharibəsində Ermənistana sübut etdi. Müharibədən keçən 2 il yarım ərzində Ermənistanın həm aidarlarına sübut etdi. Bundan sonra Laçın rayonunun həm təhlükəsizliyinin qorunması, həm oraya keçmiş məcburi köçkünlərin tezliklə qaytarılması bizim üçün əsas vəzifələrdən biridir. Laçın rayonunda beynəlxalq hava limanı inşa edilir. O bölgədə heç vaxt hava limanı olmamışdı və hava limanının nümunə edərkən böyük çətinliklərlə üzləşmişdik. Çünki orada uçuş enmə zolağının inşası üçün düz yer tapmaq mümkün olmadı. Dağları kəsərək və böyük torpaq işlərini həyata keçirərək bütün dağlıq ərazilərdə, dağlarla əhatə olunan ərazilərdə beynəlxalq hava limanı inşa edirik. Minlərlə insan artıq bu ilin sonuna qədər Laçın şəhərində yaşayacaq və Laçınlılar bu il öz doğma diyarına qayıdacaqlar. Laçın şəhərində Heydər Əliyev fondunun xətti ilə məscid inşa ediləcək. Zabuq və Sus kəndlərinin tamamilə yenidən qurulacaq prosesinə start verilib. Bu il və gələn il Laçın rayonuna təqribən 10.000-ə yaxın Laçın sakinlərinin yerləşdiriləcək. Güləbirt və Qorçu kəndlərinin baş planı təsdiqlənib. 1-ci mərhələdə Güləbirt kəndində 2.400, Qorçu kəndində isə 1.300 insanın yerləşməsi nəzərdə tutulur. Laçın nəinki Azərbaycanın, eləcə də dünya miqyasında ən gözəl şəhərlərdən birinə çevriləcək deyə cənab prezident qeyd edib.